Rusya milisinin bugün keçirdiği büyük bir əməliyyatın bir ucu da Azərbaycana bağlanıb. Kadrlardan da görəcəksiniz ki, Azərbaycanlı olduğu deyilən İldar Nərmanovun mənzilindən böyük həcmdə narkotik maddə olan heroin aşkarlanıb. Həmin şəxsin həm də TV-nin Bakı komandasının keçmiş üzrü olduğu da söylənilir. Daha ətraflı Moskva büromuzdan Akşin Sabirovlu xəbər verir. Əməliyyat Moskvanın Domodedovo rayonunun Kalışev kəndində keçirilib. Rusiyanın narkotiklərə nəzarət xidməti tərəfindən verilən məlumata görə, əməliyyat nəticəsində KVN Bakı komandasının keçmiş üzrü İldar Nərmanova aid olduğu bildirilən villadan 700 bağlamaya bükülmüş 174 kilogram təmiz heroin tapılıb. Mühafizə butkasında ələ keçirilən rekord miqdardakı heroinin qiymətinin isə 500 milyon dollar olduğu bildirilir. Cinayətkarlar narkotiki Əfqanistandan tırlarla balan yeşiklərində gətiriblər. Əməliyyat zamanı bandanın 4 üzvü, o cümlədən başçıları həbs olunub. Rusiya mətbuatının məlumatına görə narkotikin tapıldığı villanın sahibi Parni İzbaku KBN komandasının oyuncusu İldar Nərmanov hazırda Türkiyədədir. Onun narkotik alverində əldən olması hələlik istintak tərəfindən müəyyən edilməyib. KBN-çi bugün Moskvaya qayıtmalı və ifadə verməlidir. Narkotiklərə nəzarət üzrə Federal Xidmətin Moskva vilayəti üzrə idarəsinin rəisi Vasili Yurchenko bildirib ki, o kifayət qədər parlaq şəxsdir. Hazırda o banklardan birinin təsisçisidir. Həmçinin ərzaq mallarının paylanması işi ilə məşğul olan şirkətlərdən biri onun adınadır. Parni İzbakının üzvləri belə bir şəxsi tanımadıqlarını və onun komandada olmadığını bildiriblər. Bu xəbərlə bağlı ziddiyyətli məlumatlar gəlir. Rus milisi az əvvəl İldar Məmmədovun günahsız olduğuna görə onun işçilərinin təqsirkar olduğunu söyləyiblər. TV-nin üzvü olmuş Tahir İmanov isə az əvvəl belə bir açıqlama edib ki, Azərbaycanlı komandanın belə bir üzvü olmayıb.